Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Azərbaycan, xoş gördük hörmətli televiziya tamaşaçıları, studiyamızın qonaqları, intellektuallarımız və xüsusilə 10 intellektualımız, xoş gördük sizləri. Xoş gördük sizləri. Bugün mənim üçün xüsusi maraqlı bir gündür. Belə ki, bizim qonaqlarımız Nəsrəddin Tusi adına Azərbaycan Dövlət Pedagoji Universitetinin tələbələridir. Alqışlayırıq. Və bu gözəl intellekt qalası üçün biz Gənclər və İdman Nazirliyinə xüsusi minnətdarımızı bildiririk. Onlar daim bizim gənclərimizin həm fiziki sağlamlığının, həm də intellektual səviyyəsinin yüksəlməsində xüsusi əhəmiyyətli rol oynayırlar. Təhsil Nazirliyinə xüsusi minnətdarımızı bildiririk. Rabitə və İnformasiya Texnologiyaları Nazirliyinə xüsusi minnətdarımızı bildiririk. Və Azərbaycanda Kür kompüterləri, elektron avadanlıqları istehsal edən Kür kompüterləri şirkətinə minnətdarımızı bildiririk. Onlara çox sağ olun deyirik. Və təbii bütün bunları küll halında yüksək peşəkar səviyyədə çox milyonlu tamaşaçıları dünyanın harasında olursa olsun yaşayan Azərbaycanlılara yüksək səviyyədə çatdıran Azərbaycan televiziyasına çox sağ olun deyirik. Oyunumuzun yəqin ki izləmişsiniz, baxmışsınız, bilirsiniz. Mən Azərbaycanlıyam.az saytında ətraflı bu barədə məlumatlar verilib və sizlər də öyrənmişsiniz, bilmişsiniz, bilirsiniz. Oyunumuzun şərtlərini də bilirsiniz. Mən sadəcə yaddaşları təzələmək üçün sizlərə xatırladıram ki, oyunumuz 3 mərhələdən ibarətdir. Birinci mərhələdə Azərbaycanın dilbər görüşələrinə aid bir sual səsləndirilir. Mən vaxt getdi deyirəm. Vaxt getdi deyəndən sonra studiyada bir zil səs eşidəcəksiniz. Bax bu səs. Bu səs bitəndən sonra, bitən anda qarşınızdakı düyməni basırsınız və kimin cəhdi uğurlu alınsa, artıq o ikinci mərhələyə keçmiş
sayılır. İkinci merhalede ise siz 9 suala cevap vereceksiniz. 9 suala cevap veren müddette 2 kömeğiniz olacak. Zalda biliğine, intelektine güvendiğiniz istenilen dostunuzdan, refikenizden bu kömeği götürebilirsiniz. Bütün oyun boyu cem 2 kömeğiniz olacak. Ve seçim turunun sualına düzgün cevap verenden sonra siz ikinci merhaleye, ama düğmeni bastınız, cehdiniz uğurlu alındıysa seçim turunun sualına düzgün cevap verirsiniz ve ondan sonra artık 9 suala, bak burada cevap vereceksiniz. 9 suala düzgün cevap verenden sonra ise artık 3. merhale. 3. merhale ise finaldı. Siz eğleşip diğer oyuncuların oyununu gözleyip sonra finalda hemen o rakiplerle karşılaşacaksınız ve her birinize de bunu arzuluyorum. 1. merhale için her şey aydınsa ben daha sizleri çok gözletmeyeyim. Ve Azerbaycan televizyasının tamaşaçılarını da hemsinin. Belə ki, onlar sizlerle tanış olmak istiyorlar. Beləliklə, tanışlıq. Mehdi Həsənzadə. Şəlalə Həsənova. Ağadadaş Bağırov. Günel Məmmədova. Mirza Mehili, Aysel Sadıkova, Yengibar Aliyev, Hafiz Yaqublu, Fereh Mahmudova ve Server Feyzullayev. Böylelikle tanıştığımız baş tuttu. Şimdi sizlerle biz ilk seçim turuna başlayırıq. Ləki qəsəbəsi hansı rayonumuzun ərazisində yerləşir? Vaxt getdi. Vaxt getdi və Mehdi Həsənzadə. Mənim fikrimdə cavab Ağdaşdır. Və o Ağdaş dedi. Alqışlar tamamilə doğrudur. Və biz Mehdini dəvət edirik. Bilik yarışına, intellekt savaşına. Mehdi Həsənzadə. Mehdi, ilk seçim turunun ilk qalibi kimi təbrik edirəm və uğurlar arzulayıram. Bildiyiniz kimi Azərbaycanın hər yerində böyük abadlıq işləri gedir. Doğrudan da hər bölgəmizə, hər rayonumuza gedəndə adamın ürəyi açılır və xüsusilə Ağdaş da bu gözəl rayonlarımızdan biridir. Baxaq. Belə, Mehdi, Ağdaşı kiçik qiyabi səyahətimiz baş tutdu. İndi tamaşaçılarımız səni daha yaxından tanısınlar. Tamaşaçılarımız səni görüblər, mən xatırlayıram. Və bir də yaddaşları təzə eləyək. Buyur. Mən Həsənzadə Mehdi. 1992-ci ildə Bərdə şəhərində anadan olmuşam. 2009-cu ildə 8 sali məktəbə bitirərək Azərbaycan Dövlət Pedagoji Universitetin Menecment və Təhsilin Dar Olması ixtisasına daxil olmuşam. Hal-hazırda 3-cü kursda təhsil alınam. Boş vaxtlarımda bədii əsərlər oxumağı xoşlayıram. Bu mərhələmiz, Mehdi üçün izah edirəm, hər biriniz qulaq asırsınız. 5 mövzumuz var. 5 mövzuda 9 suala cavab verəcəyiz. Hər 3 sualdan bir mütləq şərtdir, mövzunu dəyişirik. Və təbii bayaq dediyim kimi 2 köməyin olacaq, istənilən vaxt köməkdən istifadə edə bilərsən. Yəni oyunun əvvəli də, axırı da, ortası da fərq eləməz. Çünki oyunçular bəzən kompleks olur ki, birinci sualdan kömək götürməyim gülərlər, yox. Və haçan nə vaxt çətinlik oldu onda. Belə, dil və ədəbiyyat, tarix və etnografiya, coğrafiya, mədəniyyət və incəsənət, bir də ümumi mövzu. Ümumi mövzuda hər bir sahədən sual ola bilər. Mövzu seçimi? Coğrafiya. Coğrafiya mövzusu ilə biz Mehdi ilə oyunumuzu başlayırıq. Planetimizdə olan 800 belə vulkandan 300-dən çoxu Azərbaycanın şərqində və onunla həmsərhəd Xəzər akvatoriyasında yerləşir. Söhbət hansı vulkanlardan gedir? Vaxt getməsin. Vaxt getməsin. Palçıq vulkanlarda. Alqışlar, düzdür. Növbəti sualımız. Hansı məşhur şəlalə Quba rayonu ərazisində Vəlvələ çay üzərində yerləşir? Vaxt getdi. Afurca o
olmalıdır. Afurca şəlaləsi. Afurca deyirik. Təsdiq edirik. Möhür də var. Təəssüf, çox təəssüf demirəm. Alqışlar deyirəm, Afurca. Ağcabədi rayonu ərazisində olan hansı göldə Azərbaycan Respublikasının qırmızı kitabına daxil edilmiş quşlar məskunlaşır? Vaxt getməsin. Vaxt getməsin. Düzgün cavab Ağ göl ərazisində Ağ göl qorxu. Ağ göl tamamilə doğrudur. Beləliklə, Mehdi, biz birinci mövzunun üç sualını yekunlaşdırdıq. Mövzunu dəyişməliyik. Tarix və etnografiya. Tarix və etnografiya mövzusu ilə biz Mehdi ilə oyunumuzu davam etdiririk. Hansı nadir arxeoloji tapıntı 1968-ci ildə Məmmədəli Hüseynov tərəfindən aşkar edilib? Vaxt getdi. Məncə bu vaxt getməsin. Vaxt getməsin. Füzuli rayon yaxınında Azıq mağarasından 18 yaşında qız sənəsi tapılmışdı. İşte. 18 yaşında qız sənəsi. Tamamilə doğrudur. Məşhur xeyriyyəçi Hacı Zeynalabdin Tağıyevin yaşayış mülkündə yerləşdirilmiş bu muzey 1921-ci ilin may ayından ilk tamaşaçılarını qəbul etmişdir. Bu hansı muzeyimizdir? Vaxt getdi. Yəqin ki, Tağıyevin adı ilə 21-ci ildə olan tarix muzeyi olardı. Tarix muzeyi. Tarix muzeyi. Tamamilə doğrudur. Azərbaycan Tarix Muzeyi. Diqqət, tarix və etnografiya mövzusunda sonuncu, üçüncü sualımız. Bundan sonra mövzunu dəyişməliyik. Qazax rayonunda yerləşən Damcılı mağarası hansı kəndin yaxınlığında yerləşir? Vaxt getdi. Daş Salahlı. Bu sual yoxsa cavabdır? Cavab. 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 Daş Salahlı. Tamamilə doğrudur. Beləliklə, biz tarix və etnografiya mövzusunu yekunlaşdırdıq. Mövzunu dəyişməliyik. Buyur. Dil və ədəbiyyat. Dil və ədəbiyyat mövzusu ilə biz Mehdi ilə oyunumuzu davam etdiririk. Çox maraqlı sualdır və bunu bilirəm. Bilirsiniz, pedagoji universitetin tələbələri, fakültəsindən asılı olmayan hamısı bilməlidir. Çox dəyərli faktdır. Kitab-ı Dədə Qorqud eposunu Azərbaycanda ilk dəfə 1939-cu ildə hansı görkəmli ədəbiyyat şünas alim çapa hazırlayıb? Bax, belə bir maraqlı sual. Vaxt getdi. Kömək götürmək istəyirik və bu kim kömək eləyəcək? Buyur siz. Orxan Baxşıyev. Baxşıyev Orxan Menecment Fakültəsinin 4-cü kurs tələbəsi. Bu barədə ilk məlumatı ilə Pedagoji Universitetinin tələbəsi olmuş Həmid Araslı demişdi. Həmid Araslı. Bax, belə bir variant səsləndirdi Orxan. Həmid Araslı dedi. Hətta yəni məhz Pedagoji Universitetinin tələbəsi olub dedi. Qəbul etmək, etməmək sənəlikdəndir. Qəbul edirik və tamamilə doğrudur. Tamamilə doğrudur. Mehdiyə qəbul etdiyi üçün, Orxana düzgün verişə səsləndirdiyi üçün və təbii böyük alimimiz Həmid Araslıya da məhz bu böyük əsəri hazırladığı üçün. Diqqət, Füzulinin müxtəlif içkilər haqda allegorik əsəri necə adlanır? Bəngübadə. Vaxt getməsin deyək. Bəngübadə. Vaxt getməsin. Bəngübadə. Tamamilə doğrudur. Belə, Mehdi, finalın bir addımlığındayıq, sonuncu sualdayıq. Burada xüsusi diqqətli olmalısan, amma bir köməyində var. Kitab Yüklü Eşşək romanının müəllifi hansı Azərbaycanlı
yazısıdır. Vaxt getdi. Kömək istəyirəm. Kömək istəyirik. Nofəldən. Süleymanov Nofəl. Nofəl, buyur. Mənim fikrimcə bu Əbdürrəhim bəy Talıbov. Razılaşıram cavab etsin. Öz variantın olmadığı üçün razılaşırsan. Razılaşım. Və Nofələ də alqışlar. Tamamilə doğrudur. Və Mehdi finaldasan. Mehdi finaldasan uğurlar arzulayıram. Sizlərlə isə növbəti seçim turuna başlayırıq. On sekizinci əsr Azərbaycan memarlığının görkəmli nümunəsi olan Gövhər Ağa məscidi hansı şəhərimizdə inşa edilib? Vaxt getdi. Vaxt getdi. Mirzə Məhili, buyur. Mənim fikrimcə bu Şuşadır, Şuşa şəhəri. Şuşa. Mirzə Məhili, Şuşa dedi və alqışlayırıq. Dəvət edirik. Yolumuz Şuşadandır və yolumuz Şuşayadır. Buyur, tamaşaçılara özünü təqdim elə, daha yaxından tanısınlar səni. Mən Mirzə Məhli, 1993-cü ildə anadan olmuşam. 2011-ci ildə Azərbaycan Dövlət Pedagoji Universitetinin kimya fakültəsinə daxil olmuşam. Hal-hazırda birinci kursda oxuyuram, təhsil alıram. Uğurlar, uğurlar sənə təhsilində. Və bütün başlanğıclarında. Mövzu seçimi buyur. Tarix və etnografiya. Tarix və etnografiya mövzusu ilə biz Mirzə ilə oyunumuzu başlayırıq. Hansı tarixi abidənin ilk tədqiqatçısı arxeoloq İshak Cəfərzadə 1939-cu ildə bu unikal abidə barədə ilk dəfə dünya elminə məlumat vermişdir? Vaxt getdi. Vaxt getməsin. Vaxt getməsin. Məncə bu Qobustandır. Qobustan, tamamilə doğrudur. Yadda saxlayırsınız. Birinci dəfə, deməli 1939-cu ildə bütün dünya qaya üstü rəsmlər barədə eşidib və bilib. Belə. Sasanilər İmperiyasında və Qafqaz Albaniyası dövlətində xırda və orta mülkədarlar təbəqəsi necə adlanırdı? Yəni, bu təbəqəyə mülkədar təbəqəsi necə adlanırdı? Vaxt getdi. Məncə bu azadlar, azadlar. Azadlar. Düzdür, tamamilə doğrudur. Tarix etnografiya mövzusunda üçüncü sonuncu sualımız. Bu sualdan sonra mövzunu dəyişəcəyik. Diqqət. Məhsulun onda birinə bərabər olan hansı vergi növü yalnız bağçılıq məhsullarından alınırdı? Vaxt getdi. Məncə bu bağbaşıdır. Bağbaşı? Bəli. Tamamilə doğrudur. Belə. Biz mövzunu dəyişməliyik. Buyur. Coğrafiya. Coğrafiya mövzusu ilə biz Mirzə ilə oyunumuzu davam etdiririk. Samur çayı öz başlanğıcını haradan götürür? Vaxt getdi. Məncə Quton. Quton. Quton dağı düzdür. Elə növbəti sualımız. Kür çayının qidalanma mənbəyində üstünlük hansı sulardadır? Kür çayının qidalanma üstünlüyü. Kür çayının qidalanma mənbəyində. Vaxt getdi.
və qar sularıdır. Yağıntı və qar suları. Düzdür. Mingəçevir su anbarından hansı kanallar çəkilmişdir? Mingəçevir su anbarından hansı kanallar çəkilib? Vaxt getdi. Mingəçevir su anbarından hansı kanallar çəkilmişdir? Kömək istəyirəm. Kömək istəyirik. Kim kömək edə bilər? Yuxarı Qarabağdan Baş Şirvandır. Yuxarı Qarabağ, Baş Şirvan. Ha, belə bir variant səsləndirdi Orxan. Cavab variantım olmadığı üçün qəbul eləyirəm. Cavab variantın olmadığı üçün qəbul eləyirəm. Və məhz kanallar da belə adlandığı üçün. Amma daha dəqiqi, yəni Baş Şirvan dedi, Yuxarı Qarabağ və Yuxarı Şirvan kanalları. Tamamilə doğrudur. Beləliklə biz coğrafi mövzusunu yekunlaşdırdıq. Buyur, növbəti mövzu. Dil və ədəbiyyat. Dil və ədəbiyyat mövzusu ilə biz Mirzə ilə oyunumuzu davam etdiririk. 1936-cı il İspaniya hadisələrini əks etdirən Madrid əsərinin müəllifi hansı Azərbaycanlı yazıçıdır? 1936-cı. Vaxt getdi. Bu Mirzə İbrahimovdur. Mirzə İbrahimov. Bəli. Tamamilə doğrudur Mirzə İbrahimov. Bəli. Növbəti sualımız. Birdən, çoxdan zərfləri, yəni sual Azərbaycan dilinin qramatikasına aiddir. Birdən, çoxdan zərfləri hansı nitq hissəsindən düzəlmişdir? Vaxt getməsin, bu saydır. Say, tamamilə əsas doğrudur. Əsas nitq hissəsi olan saydır. Dil və ədəbiyyat mövzusunda sonuncu, üçüncü sualımız və ümumiyyətlə oyunumuzda sonuncu sualımız. Məmməd Rahimin İkinci Dünya Müharibəsində qəhrəmanlıq göstərən Azərbaycanlı təyyarəçinin həyatını əks etdirən poemasının adı nədir? Onu bizə Mirzə deyəcək. Sakit, zal. Vaxt getdi. Kömək götürmək istəyirəm. Kömək götürmək istəyirik. Zaldır. Buyur, kim? Bayramı Vaysel, Filologiya Fakültəsi. Mənim fikrimcə bu, Leningrad göylərində əsəridir. Aysel xanım, Leningrad göylərində dedi, zal almışdadı. Yəni, əsərlə. Bunu qəbul etmək. Demək ki, doğrudur. Doğrudur, qəbul edirik. Qəbul edirəm. Aysel xanıma da alqışlar, tamamilə doğrudur. Leningrad göylərində və bu Azərbaycanlı məşhur təyyarəçi Hüseyin Bala Əliyevə ithaf olunmuş bir poemadır. Təbrik, təbriklər. Çox sağ ol. Finaldasan, finalda daha cəsarətli, daha səlis. Çox sağ ol. Uğurlu oyun arzulayıram. Belə, sizlərlə isə növbəti seçim turuna başlayırıq. XIX əsrin 80-ci illərində stansiya kimi salınan və uzun müddət əhali tərəfindən vağzal kimi tanınan hansı şəhər hazırda müasir Azərbaycanın vacib nəqliyyat qovşağı və strateji şəhəridir. Vaxt getdi. Hafiz Yaqublu. Beləliklə. Yevlax, mənim fikrimcə bu Yevlax şəhəridir. Tamamilə doğrudur, Yevlax. Və Hafiz Yaqublu. Bilik yarışında, intellekt savaşında. Yevlax, Yevlax da doğrudan çox abadlaşıb və bu çox gözəldir, baxaq. Belə Hafiz.
Təbii, Yevlaxa kiçik qiyab səyahət elədik. Yolu da gözəldir, Yevlaxdan gəlirik. Amma imkan düşdükcə, heç vaxt təmbəllik eləməyin, Azərbaycanın istənilən bölgəsinə gedin. Baxın, doğrudan çox gözəldir hər tərəfimiz. İndi tamaşaçılarımız səni daha yaxından tanısınlar, buyur. Mən Yaqublu Hafiz, 1993-cü ildə anadan olmuşam. 2010-cu ildə Azərbaycan Dövlət Pedagoji Universitetinə daxil olmuşam, Riyaziyyat Fakültəsinə. İndi hal-hazırda ikinci kursda oxuyuram. Uğurlar, uğurlar bütün başlanğıcında. Deməli, şərtlərimiz aydındır. 5 mövzuda 9 suala cavab verəcəksən. 2 sualdan bir, 3 sualdan bir mövzunu dəyişməliyik və şüməyin olacaq. Buyur. Birinci dil ədəbiyyatı seçmək istəyirəm. Dil və ədəbiyyat mövzusu ilə biz Hafizlə oyunumuzu başlayırıq. Bu Azərbaycan dilinin qrammatikasına aid sualdır. Biri, kimi, hamı sözləri əvəzliyin hansı məna növünə aiddir? Vaxt getdi. Cavab vermək istəyirəm. Cavab vermək istəyirəm. Vaxtı dayandıraq. Qeyri-müəyyənlik əvəzliyidir. Qeyri-müəyyən əvəzliklər düzdür. Əvəzliyin qeyri-müəyyən növünə aiddir. Bəli. Növbəti sualımız epigraf, proloq, epilog, lirik, riziyyət və peyzaj onun bədii ünsürləridir. Əsərdə hadisələrin bir-biri ilə əlaqələndirilməsinə və müəyyən bir sistemdə qurulmasına nə deyilir? Vaxt getdi. Kompozisiya. Kompozisiya. Düzdü kompozisiya. Bakı və Bakılılar kitabının müəllifi kimdir? Vaxt getdi. Bəli, əlbəttə, iki köməyim var. Orxan Baxşəliyevdən. Orxan Baxşəliyev. Kömək istəyirəm. Buyur, Orxan. Belə bir sualın cavabı Qılman İlkin. Qılman İlkin deyir. Bax, Orxan belə bir variant səsləndirdi. Qılman İlkin. Razılaşıram Orxanla. Razılaşırıq. Qılman İlkin. Və alqışlar bir də Orxana da, sənə də. Tamam, elə doğrudur. Beləliklə biz mövzunu dəyişməliyik. Hafiz, buyur. Tarix və etnografiya. Tarix və etnografiya mövzusu ilə biz Hafizlə oyunumuzu davam etdiririk. Diqqət! Üçüncü adad nerari işğal etdiyi ölkələr arasında günəşin batdığı böyük dənizə dək uzanan Andiyanın da adını qeyd edir. Söhbət hansı su hövzəsindən gedir? Vaxt getdi. Sən icazə alırsan Xəzər dənizi olsun yoxsa? Xəzər dənizi deyirəm. Xəzər dənizi. Xəzər dənizi tamamilə doğrudur. Növbəti sualımız. Hansı dövlət eramızdan əvvəl 615-613-cü illər arasında Midiyaya birləşdirilmişdir? Vaxt getdi. Cavab vermək istəyirəm. Vaxtı əndiraq. Manna. Manna. Manna dövləti. Manna dövləti. Düzdür, tamamilə doğrudur. Tarix və etnografiya mövzusunda növbəti sonuncu sualımız. Azərbaycanda torpaq və sudan istifadəyə görə kəndlilərdən məhsulla alınan vergi bu adı daşıyırdı. Bu vergi necə adlanırdı? Vaxt getdi.
Behre vergisi. Behre vergisi. Düzdü, tamamıyla doğrudur. Behre. Böylelikle bizim mövzunu değişmeliyiz. Buyur. Coğrafya. Coğrafya mövzusuyla biz Hafiz'le oyunumuzu devam ettiririk. Dikkat. Aras çayının gıdalanma mənbəyində üstünlük hansı sulardadır? Vaxt getdi. Yeraltı sular böyle mi? Yeraltı sular. Yeraltı sular düzdü. Düzgün cevaptır. Coğrafya mövzusunda növbəti sualımız. Azərbaycanda əhali hansı ərazilərdə daha sıx məskunlaşıb? Ərazi kimi deyək də. Bəli, ərazi böyük zona. Abşeron, Gəncə Qazax, bir də Lənkəran. Bir Lənkəran. Bəli, tamamilə doğrudur, düzdü. Naxçıvan İqtisadi rayonunda hansı respublika tabeli şəhərlər var? Yəni Naxçıvanın ərazisində də var. Hansı şəhərlər var? Bəli. Naxçıvanda. Naxçıvan Muxtar Respublikasının hansı şəhərlər var? Sual belə deyir. Bəli. Yəni bunlar respublika tabelidirlər. Kömək götürmək istəyirəm. Beləliklə kömək götürürük. Kömək götürürük və buyurun. Mən Rəhimova İlkanə, Kimya Fakültəsi 2-ci kurs tələbəsiyəm. Mənim fikrimcə bu Naxçıvan, Ordubad və Culfa. Naxçıvan, Ordubad və Culfa. Razılaşıram. İlkanə xanım belə bir variant səsləndirdi və alqışlar tamamilə doğrudur. Naxçıvan, Culfa, Ordubad bunlar respublika tabeli şəhərlərdir. Bunu da bildik, yadda saxlayaq. Belə, bu cavab səni finala daşıdı və finalda uğurlar arzulayıram. Daha səlis, daha cəsarətli oyun arzulayıram. Finalda sən Hafiz. Sizlərlə isə növbəti seçim turuna başlayırıq. Bu rayonun əsası 1827-ci ildə qoyulmuş və ilkin adı Qarabulaq olmuşdur. Rayon 8 avqust 1930-cu ildə təşkil olunmuş və Qaryagin adlandırılmışdır. Bəs biz indi bu rayonumuzu hansı ad ilə tanıyırıq? Vaxt getdi. Vaxt getdi və Yengibar. Buyur Yengibar. Mən fikrimcə bu Füzuli rayonudur. Füzuli rayonu və tamamilə doğrudur. Yengibar Əliyevi dəvət edirik bilik yarışına, intellekt savaşına. Belə, Füzuli Azərbaycanın gözəl mənzərəli bölgələrindən də rayonlarından biridir. Yəni baxaq. Füzuliyə kiçik qiyabi səyahət elədik. İndi buyur tamaşaçılar, səni daha yaxından tanısınlar. Yengibar Əliyev, 89-cu ildə İmişli rayonunda anadan olmuşam və 2008-ci ildə Pedagoji Universitetin Filologiya Fakültəsində daxil olmuşam. Şərtlərimiz aydındır, Yengibar. 9 suala cavab verəcəksən, 3 sualdan bir mövzunu dəyişəcək. Bu 9 sual 5 mövzu daxilində olacaq. Və 2 köməyin var. İstənilən vaxt intellektualların köməklərindən istifadə edə bilərsən. Buyur, mövzu seçimi. Tarix və etnografiya, coğrafiya, dil və ədəbiyyat. İmumi mövzu, mədəniyyət və incəsənət. Birinci, tarix və etnografiya. Tarix və etnografiya mövzusu ilə biz Yengibarla oyunumuzu başlayırıq. Nadir Şah Əfşarın ölümündən sonra Kəngərli tayfasının başçısı Heydər Qulu xan yerli feodalların köməyi ilə Şahın naibi Ağa Həsəni qovdu və özünü xan elan etdi. Və nəticədə hansı xanlıq yarandı? Vaxt getdi. (Gülüyor)
Mənim fikrimcə bu Kəngərli tayfası Naxçıvan xanlığı yarandı. Naxçıvan xanlığı düzdür. Tamamilə doğrudur. Növbəti sualımız. İkinci Mirzə Məhəmməd xan Azərbaycanın hansı məşhur tarixçisi, şairi və maarifçisinin atası idi? Vaxt getməsin. Abbasqulu Ağabaşxanov. Alqışlar, tamamilə doğrudur. Belə. Mannanın şərq sərhədlərində Dağlıq Diyar adlanan hansı vilayət yerləşirdi? Vaxt getdi. Dağlıq Diyar Manna'da məncə Gizilbundaydı. Gizilbunda. Mən hiss edirəm gələcək şagirdləri çox istedadlı və savadlı bir müəllim qarşı gözləyir. Gizilbunda. Tamamilə doğrudur. Və mövzunu dəyişməliyik. Mövzu dil və ədəbiyyat. Dil və ədəbiyyat mövzusu ilə biz Yengibarla oyunumuzu məmnuniyyətlə davam etdiririk. Hansı əsər Şərəfnamə və İqbalnamə adlı iki hissədən ibarətdir, vaxt getməsin. İskəndərnamə. Alqışlar, tamamilə doğrudur. Diqqət. Dilin ən kiçik vahidi, sözləri fərqləndirən danışıq səsi necə adlanır? Sözlər. Dilin ən kiçik vahidi, sözləri fərqləndirən danışıq səsi. Vaxt. Fonemlər. Getməsin vaxt. Getməsin. Fonemlər, fonem, düzdür. Belə, dil və ədəbiyyat mövzusunda üçüncü, sonuncu sualımız hələ iki kimi xatırladıram ehtiyatda qalıb və bunlar sənə finalda lazım olmayacaq. Diqqət. Ayrılır rədifli qəzəli iki orta əsr Azərbaycan şairinin yaradıcılıq kəsişməsi hesab olunur. Eyni adlı şeir yazan mütəfəkkirlərimiz hansılardır? Vaxt. Biri getməsin. Getməsin. Biri Nəsimi, biri də Xətai. Xətai. Alqışlar tamamilə doğrudur. Yəni, filmdə məşhur səhnə var, düzdür orada. Bədəndən canı ayrılır. Ey müsəlmanlar, bugün ol yar, yar pünhan ayrılır. Bəli, tamamilə doğrudur. Və filmin ən təsirli yerlərindən biridir və Xətainin təbii belə ayrılır rədifli qəzəlləri var bu. Ədiblərimizin, dahilərimizin. Biz mövzunu dəyişməliyik. Beləliklə, mövzu mədəniyyət və incəsənət. Mədəniyyət və incəsənət mövzusu ilə biz Yengibarla oyunumuzu davam etdiririk. Azərbaycan Dövlət Simfonik Orkestri kimin adını daşıyır? Vaxt getdi. Mən fikrimcə Üzeyir Hacıbəyov. Üzeyir Hacıbəyov, tamamilə doğrudur. Növbəti sualımız. Gəl ey səhər mahnısı hansı filmimizdə səslənir? Gəl ey səhər, uşaqlığın son gecəsi. Uşaqlığın son gecəsi, vaxt getməsin deyir. Azərbaycan heykəltaraşlığında ilk dəfə ağac materialından kim istifadə edib? Vaxt getdi. Tokay Məmmədov. Tokay Məmmədov. Tamamilə doğrudur. Belə, finaldayıq. Təbrik edirəm. Təbrik edirəm. Və uğurlar arzulayıram. Beləliklə, biz sizlərin gəlib final mərhələsinə çatdıq. Final. Finalda hər bir oyuncuya uğurlar arzulayıram. Finalda 4 intellektualımız var.
Mehdi Həsənzadə, Yengibar Əliyev, Hafiz Yaqublu və Mirzə Məhili. Hər birinizə uğurlar arzulayırıq. Diqqət! Final turunun sualı isə belədir. Final mərhələsinin sualı belədir. Artilleriya generalı Ələğa Şıxlinskini və Xarici İşlər Naziri Fətəli Xan Xoyskini bu cəmiyyətin yaradıcıları və təşəbbüskarları sırasına aid etmək olar. Cəmiyyət Azərbaycan Demokratik Respublikasının qərarı ilə 20 mart 1920-ci ildə yaradılıb. Bu hansı cəmiyyət idi? Vaxt getdi. Mehdi Həsənzadə. Teatrçılar günü. Teatrçılar günü. Cəmiyyəti. Mehdi Həsənzadə. Hələlik bu cavab turunda iştirak eləmir. Növbət turdan qoşula bilər. 3 nəfər arasında oyun gedir. İndi vaxt getdi. Deməyəcəm, sadəcə siqnal səsi gələcək. Diqqət. Yengibar. Yengibar Əliyev. Tələsmirik. Buyur. Mənim fikrimcə bu Qızıl Aypara cəmiyyəti. Qızıl Aypara cəmiyyəti. Dediniz. Yengibar da belə bir variant səsləndirdi. Beləliklə, iki cavab var hələlik. Mehdi Həsənzadə. Teatr günü. Teatr cəmiyyəti dedi. Yengibar. Qızıl Aypara dedi. Hafiz, variantın var. Mən də Qızıl Yengibar kimi Qızıl Aypara cəmiyyətinə razılaşıram. Onu fikirləşirdim. Aha, fikirləşirəm. Aha. Və Mirzə, sənin variantın? Variantın yoxdur ümumiyyətlə. Beləliklə, Mirzə Məhli variantı yoxdur. Bu da bir variantdır. Yəni, bilmirsə variant səsləndirmək istəmədi. Hafiz Qızıl Aypara cəmiyyəti dedi, razılaşdı. Mehdi teatr cəmiyyəti dedi və rəsmi cavab vermək haqqı olan Yengibar Əliyev isə Qızıl Aypara cəmiyyətini dedi və Hafiz də təsdiq elədi. Bu cəmiyyət Qızıl Aypara cəmiyyəti və Yengibar Əliyev ən Azərbaycanlıyan intellektualın qalibi seçilir və uğurlar arzulayırıq. İnşallah bu ildən təyinat alıb, bu ildə təyinat alacaq. Təyinat alıb, iş yerində, bütün başlanğıclarında hər şeydə uğurlar arzulayırıq. Mən Azərbaycanlıyam intellektual oyunun qalibi Fəxri Fərman artıq sənindir. Hörmətli nazirimiz Azad Rəhimovun imzasıyla bu gözəl kompüter artıq sənindir. Mən deyim ki, Mehdi də layiq idi qələbiyə, Hafiz də, Mirzə də hər biriniz layiq idiniz. Pedagoji Universitetin bütün rəhbərliyini, müəllimlərini, bütün təhsil naminə hər addım atan hər bir kəsi salamlayırıq və səni xüsusi təbrik edir ürəkdən qalib kimi və yəqin ürək sözlərim var. Birincisi, mən bu layihəyə görə Gənclər və İdman Nazirliyinə öz minnətdarlığımı bildirirəm. İkincisi, mən buradan bütün universitetimizin tələbələrinə, xüsusilə də əsasən 4-cü kurs məzunlarına buradan salamları göndərirəm. Mən də buradan bütün pedagoji universitetə salam göndərirəm tələbələrə bir də və xüsusilə sənin gələcək şagirdlərinə buradan salam göndərirəm və alqışlarla yola salırıq. Yengibar Əliyev, oyunumuzun qalibi. Bütün hər birinizə qalib olmağı arzulayırıq. Azərbaycan gənci daim qalib olsun və hər yerdə fəxrlə mən Azərbaycanlıyam desinlər. Sağ olun.